Xəbər verdiyimiz kimi, erməni terrorçu 1975-ci il təvəllüdlü Nurayr Mirzoyan Şuşa yaxınlığında təxribat törədib. Rəsmi məlumata əsasən 48MN048R dövlət qeydiyyat nişanlı Mercedes-Benz markalı avtomobillə Laçın şəhər istiqamətində hərəkətdə olan Mirzoyan və qeyriləri avtomobildən düşüb Şuşa şəhərinin Daşaltı kəndinin yaxınlığında xidmət aparan Azərbaycan Silahlı Qüvvələrinin ensaylı hərbi hissəsinin və Rusiya Federasiyasının sülhməramlı kontingentinin hərbi qulluqçularının həyatını təhlükəyə atmaqla əl qumbarasını onların istiqamətində atıb. Hadisə nəticəsində 3 azərbaycanlı hərbçi xəsarət alıb.